Sağ olun, hörmətli və dəyərli kanal izləyicilərimiz. Bu gün sizə Masazır qəsəbəsində 3 sot yarım torpaq sahəsində 2 mərtəbəli, 6 otağlı, belə bir gözəlliyin təmir olunmuş həyət evi çəkib təqdim edirəm. Qeyd edirəm ki, bura evin həyət yanı sahəsidir. Evə qalxan plekanlar burdandır. Evin maşın yolu qarşı tərəfdəndir. Yəni burada pultla qapıdır, jalous qapıdır, karyovka qapısı ayrıdır, jalous qapısı ayrıdır. Marsrut yoluna yaxın yerdə yerləşir. Ətraf sahəsi gördüyünüz kimi kifayət qədər genişdir. Əlavə -əl olaraq -əl həyətində bisetka yığılmışdır. Yəni maşın saxlamaq üçün və ya stol-stul qoyub oturmaq üçün çox möhtəşəm bir yerdir. Baxın, belə bir bisetkası var. Abşok taxta ilə yığılıb. 3 sot yarımda, 2 mərtəbəli, əsas magistral yola yaxın. Qiymət də bugünkü gün bazar qiymətinə uyğun nizamlanıb. Bu gözəl ev istifolla təhriz olunub. Mərtəbə arası monolitik betondur. Yəni, çox keyfiyyətli şəkildə tikilib inşa edilmişdir. Gördüyünüz kimi üzünü e, xüsusi dizaynla işləmişdilər. Daxil olaq evin salon otaqları ilə sizə yaxından tanış edəyim. Bu evin giriş hissəsidir. Yer isti poldur. Plakan mərmərdir və betondandır. Plakanla e, yerin mərməri eynidir. Yəni eyni eyni rənglədir, uyğunluq təşkil eləyir. Son tərəfdə yerləşir evimizin qonaq otağı. Baxın. Belə bir qonaq otağı var burada. Burada əlavə bir yataq otağı var. Bura mətbəx hissəsidir. Geniş mətbəxi var. Əlavə otaq burada yerləşir. Bu otaqdan iş otağı kimi və yaxud yataq otağı kimi istifadə etmək mümkündür. 1-ci mərtəbədə yerləşən sanitar qovuşaq hissəsini sizə təqdim edirəm. Sanitarlar paket kupçadır. Yəni hazır sənəddir, çıxarışı var. Evə də birbaşa köçə alınmaq mümkündür. İstifolun e, kolektor sistemi buraya qoyulmuşdur, gördüyünüz kimi. Baxaq ikinci mərtəbə ilə, otaqları da sizə yaxından tanış edeyim. Pləkanlar əminidir, çox nazic deyil. Rahat qalxıb düşmə yoludur presanlardan. İkinci mərtəbənin yeri e, betondur və laminat döşənilib. Burda eyvanlı hissəsi var. Ətraf tam yaşayış sahəsidir, yəni Korşular falan yaşayır, hamısı marşrut yoluna yaxın yerdə yerləşir. 2-ci mərtəbədə 3 yataq otağı və hamam otağı yerləşir. Bura iri bir yataq otağıdır. Buranın ozzalı kimi də istifadə etmək mümkündür. Bura 2-ci bir yataq otağıdır. Qiymət 130 min təklif olunur. Real müştərilərə qiymətdə endirim etmək mümkündür. Bura da ən balaca yataq otağıdır. Yəni kiçik yataq otağıdır və evimizin ikinci mərtəbədə olan sanitar qurşağı. Sənət çıxarış qutçası. Alqısaxtqını usta və yaxud asan xidmətdə aparılacaq. Heç bir məhdudiyyət yoxdur. Qısacaqca desək, sənədlər tam qaydasındadır. Kommunallar çəkilib, qaz, su, işıq hər zəsstə mövcuddur. Heyvanlar ətrafını sizə göstərim. Baxın. Ətraf belə görsənir. Bura Marşrut yoldu, asfaltdır və astanovkadır. E, Astanovka yaxın yerə yerləşir. Ev özü ümumiyyətlə hündür ərazidədir. Baxın, duz gölünə də panoraması mənzərəsi var. Yəni binaqlar səviyyəsində olan bir yerdə yerləşir. Buyurun, əlavə sualı olan olsa, əlaqə saxlayıb məlumat ala bilər. İzlədiyiniz üçün təşəkkürlər.